İsa fikir verdi ki, dəvət olunanlar yuxarı başda oturmağı seçdilər. Onlara belə bir məsəl söylədi. Bir nəfər səni toya dəvət edirsə, yuxarı başda oturma. Bəlkə ev yiyəsinin səndən də hörmətli bir qonağı var. İkinizi də toya dəvət edən gəlib sənə, bu adama yer ver desə, sən xəcalət içində aşağı başda əyləşməli olarsan. Amma dəvət olunanda gedib ən aşağı başda otur ki, səni dəvət edən adam gəlib sənə, dostum, yuxarı başa keç desin. O zaman səninlə birgə oturanların hamısının qarşısında hörmət qazanırsan. Çünki özünü yüksəldən hər kəs aşağı tutulacaq. Özünü aşağı tutansa, yüksəldiləcək. İsa onu dəvət edənə də dedi. Günorta yaxud axşam yeməyi verdiyin vaxt öz dostlarını, qardaşlarını, qohumlarını, dövlətli qonşularını dəvət etmə ki, onlar da səni çağıraraq sənə əvəzini versin. Amma qonaqlıq verəndə yoxsulları, əlilləri, topalları, körləri çağır. Onda onlar sənə əvəzini verə bilmədiyinə görə sən bəxtiyar olacaqsan. Çünki salihlər dirildiyi zaman sənə əvəz veriləcək. Süfrəyə oturanlardan biri bunu eşidib İsa'ya dedi. Allahın padişahlığında çörək yiyən nə bəxtiyardır. Amma İsa ona dedi. Bir adam böyük ziyafət hazırladı və oraya çoxlu qonaq çağırdı. Yemək vaxtı gələndə öz qulunu dəvət olunanların yanına göndərdi ki, onlara desin, buyurun, indi hər şey hazırdır. Amma hamı birdən üzr istəməyə başladı. Birincisi ona dedi, mən bir torpaq sahəsi almışam, gedib ona baxmalıyam. Səndən xahiş eləyirəm, məni bağışla. Digəri isə dedi, mən 5 cüt öküz satın almışam və onları yoxlamağa gedirəm. Səndən xahiş eləyirəm, məni bağışla. Üçüncüsü dedi, mən təzə evlənmişəm, buna görə də gələ bilmərəm. Qul qayıdıb bu şeyləri ağasına bildirdi. O zaman ev yiyəsi qəzəblənib quluna dedi, qaç şəhərin küçə və tinlərində olan yoxsulları, əlilləri, körləri və topalları bura gətir. Qul isə dedi, ağa, sənin əmrin yerinə yetirildi, hələ artıq yer də qalıb. Ağası quluna dedi, get bütün yolları və çəpərləri gəz, evim dolsun deyə adamları gəlməyə vadar et. Sizə bunu deyirəm. İlk dəvət olunanların heç biri mənim ziyafətimdən dadmayacaq.